ailədə o xanıma, o anıya dəstək yoxdursa, əlindən tutan yoxdursa, ümumiyyətlə çox çətindir. Nurani xanım. Çox çətin olur. Və bilirsiniz mən nədən dəhşətə gəldim? Ata biləndə ki, övladında, sağlamlığında problem var, nə deyib? Mən, o adda mənim uşağım yoxdur, deyir. Vicdansız, əxlaqsız, şərəfsiz. Nurayinə xanım, bəlkə tibbi nəzəri cəhətdən bu fikrimi düzgün izah eləyə bilməyəcəm. Amma həkimlərin, nəzəriyyətçilərin dilindən dəfələrlə eşitmişik ki, bəli, uşağın xəstə və ya sağlam doğulmasında ata bilmirəm orqanizminin mi, ata hüceyrələrinin mi, ata sisteminin mi birbaşa rolu var. 70% bəli, ata öz xəstəliyin övladına ötürür, bəli, yəni, 30% də ana. Bəli, bu, qız ya oğlan, fərqi bu yox. Bu uşaq havadan, sudan, göydən əmələ gəlmədi. Bəli. Bu uşaq sən kişidən əmələ gəldi. Bu qadın tək başına uşağı dünyaya gətirə bilməz, əkə, biçə bilməz. Və sağlam olsaydı deyəcəkdi mənim oğlum. Bu uşaq sağlam olsaydı oğul deyib onu çiyinə alasıydı. Xəstə vaxtı uşağını atmışsan, Allah səni bax elə bu övlada möhtac qoysun. İnşallah bu uşaq, heç də autizm sindromlu uşaqlar xəstə deyilmir, onların sindromdur. Onların xüsusi istedadları olur, onlar alim, professora qədər olur. Bu uşaq böyüyəcək, yetişəcək. Sən bəlkə də zəlil günə qalıb bu uşağa möhtac olacaqsan. Bu qədər sərt.